Həftə bitir demək yaşananların təhlili vaxtıdır. Gəlin aydınlaşdırmağa çalışaq ki, Ali Baş Komandanın bu həftə Şuşa ilə bağlı verdiyi mesajların sətirləri arasından hansı fikirlər boylanırdı? İranın Xarici İşlər Naziri 5 ölkədə Qarabağla bağlı nəyi müzakirə edə bilərdi? Koçaryanın Ermənistanda yenidən hakimiyyətə qayıtması realdımı və bu nələrə səbəb ola bilər? Bu həftə Prezident İlham Əliyev Şuşa rayonuna xüsusi nümayəndə təyin etdi. Bu, o deməkdir ki, Şuşa artıq hərbi rejimdən, yəni komendantlıqdan mülki idarəçilik mərhələsinə keçir və orada quruculuq başlayır. Dövlət başçısının sözlərindən aydın olurdu ki, bu möhtəşəm bir quruculuq olacaq və ən yaxın gələcəkdə Şuşanı çox parlaq günlər gözləyir. Amma təyin etdiyi xüsusi nümayəndənin onlayn qəbulu zamanı söhbət təkcə Şuşada gözlənilən quruculuqdan getmədi. Dövlət başçımız bir sıra başqa vacib siyasi mətləblərə də ya birbaşa ya dolayısıyla toxundu. İlk növbədə ermənilərin Şuşa ilə bağlı apardıqları ideoloji işə. Baxın, görün, nələr deyirlər bu Şuşanın azad olunması ilə bağlı erməni nümayəndələri və onların xaricdəki havadarları. Güya Şuşa bizə elə belə verilib, döyüşlər getməyib, ermənilər Şuşanı tərk ediblər. Ağ yalandır. Yüzlərlə işğalçı Şuşa əməliyyatında məhv edilib. Onların sayını biz bilirik. Ermənistan rəhbəri nə qədər bunu öz xalqından gizlədsə də, gizlədə bilməyəcək. Yüzlərlə Şuşanı müdafiə edən işğalçını Azərbaycanın qəhrəman övladları məhv edib. Necə demək olar ki, Şuşa bizə bağışlanılıb? İkincisi, belə bir şəhəri kimsə kiməsə bağışlaya bilər. Ermənilərin bu təbliğat yalanının ikinci tərəfi də var. Güya onlar özləri vaxtı ilə Şuşanı ağır döyüşlər nəticəsində alıblarmış. Halbuki məhz o halda Şuşa demək olar ki, bağışlanılmışdı. Bunu açıq demək ən azı iki baxımdan vacibdir. Birincisi, ermənilərin həmin bu yalan təbliğatını ifşa etmək üçün və ikincisi, o dövrdə Azərbaycanda hakimiyyət uğrunda mübarizə aparan qüvvələrin gerçək mahiyyətini hər dəfə yada salmaq məqsədi ilə. Açıq danışsaq, bəli, sosial şəbəkədə müəyyən zümrənin dilindən bu sual səslənir ki, hər dəfə o illərin hadisələrini yada salmaq və AXC hakimiyyətini ittiham etmək nəyə lazımdır? Əgər bu bitmiş, bağlanmış bir tarix olsaydı, bəlkə də həmin zümrənin sualını müzakirə etməyə dəyərdi. Amma təəssüf ki, həmin tarix hələ bitməyib, həmin adamlar bu gün də fəaliyyətlərinə elə eyni məzmun və mahiyyətdə davam edirlər və indi qələbəmizi eyni zamanda həm ermənilərin, həm də onların təbliğatından qorumaq lazımdır. YouTube kanallarındakı yayımlarda, sosial şəbəkə paylaşımlarında elə həmin o adamlar, onların ətrafı, onların uzantıları, Azərbaycanın qələbəsinin güya əslində qələbə olmadığını var gücləri ilə sübut eləməyə çalışırlar. Diqqət eləyin, o tərəfdən ermənilər deyirlər ki, Azərbaycan Şuşanı almayıb, onu biz hədiyə eləmişik. Bu tərəfdən isə məzmunca ermənilər iddia eləyirlər ki, Azərbaycan əslində heç Qarabağın digər ərazilərində almayıb, bunu da bizə kimlərsə hədiyə eləyib. Eyni tezisin iki fərqli mühitdə cücərməsi, eyni təbliğatın iki fərqli təzahürü və eyni medalın iki üzü. Baxın, şəhidlərimizə sevgi və sayğı ayrıca bir şəhidin məzarına sızan suya görə qara qışqırıq salıb hökuməti və ya onun hansısa əlahiddə bir qərar qəbul edən vahidini daşa basmaqla ölçülmür. Bəli, olmalı deyildi belə hadisə, amma əgər olubsa, bu qəzanın bütövlüyü də dövlətin şəhidlərə verdiyi yüksək dəyər və qiymətə xələl gətirəcək tonda şərh edilməsinin özü ideoloji ən yaxşı halda yanlışlıq, ən pis halda təxribatdır, fəqət kül halında şəhid və qazilərimizə gerçək sevgi Azərbaycanın qələbəsini şübhə altına alan, kölgə salmağa çalışan həmin o dəstənin cavablarının verilməsi susturulmasıdır. Qəribədir, o kəslərin ki, əslində danışmağa dili olmamalıdır, əlavə olaraq dilçəkləri də çıxıb. Şuşanın 8 may 92-ci ildə itirilməsi böyük faciə idi və bu faciənin günahkarları AXC Müsavat cütlüyüdür. Hamı bunu bilməlidir, heç kim bunu unutmamalıdır. O vaxt Azərbaycanda hakimiyyət uğrunda mübarizə gedirdi. AXC Müsavat cütlüyü hakimiyyətə can atırdı. O vaxtki hakimiyyəti yıxmaq üçün bu təhribatı törətdi. Şuşanı faktiki olaraq düşmənə təhvil verdi. O vaxt Azərbaycan
Müdafiə Naziri Axıçı Müsavat cütlüyünün törəməsi idi. Onların quyruqlarından idi. Şuşanı satan birinci o olmuşdur. Sonra da demişdi ki, mənim günahım yoxdur. Necə ki sənin günahın yoxdur? Satqın, hain. Demişdi ki, Şuşa əldən getsə başıma güllə çakacağım. Bugünə qədər də bu güllə çakmıyor öz satqın başına. Axıçı Müsavat cütlüyü öz çirkin niyyətlərinə çatıb, Şuşa və ondan bir neçə gün sonra Laçın rayonunun işğal altına düşməsi nəticəsində o vaxtki hakimiyyət kənarlaşdırılıb, hərbi çevriliş nəticəsində və Axıçı Müsavat hakimiyyətə gəlib, ondan sonra Şuşanı unudub, Şuşanı faktik olaraq ermənilərə bağışlayıb, ondan sonra digər həyənət törədib, 93-cü ilin aprel ayında Kəlbəcəri düşmənə təhvil verib, günahsız əli yalın insanları tək qoyub orada, xilas edə bilməyib, qoruya bilməyib. Ondan sonra da nə edib? Fərarili edib, qaçıb, Ali Başkomandan Fərari, dövlət katibi Fərari, parlamentin sədri Fərari, digər Fərarilər qaçıb gizləndilər, biri Kələkidə, biri xaricdə. Müharibə dövründə Ali Başkomandan əgər qaçırsa, bunun adı Fəraridir, başqa adı yoxdur. Hamı bunu bilməlidir, heç kim bunu unutmamalıdır. Bu sözləri Şuşanı və ümumiyyətlə Qarabağı qaytaran Ali Başkomandan deyilsə, bir əmir kimi qəbul etməliyik. Təkcə ona görə yox ki, tarixə düzgün qiymət verməyi bacarmaq, hər şeyi və hər kəsi öz adı ilə çağırmaq lazımdır. Xeyr. Biz belə yanaşmalıyıq ki, Ali Başkomandanın bu heç kim unutmamalıdır əmri Şuşanın mülki müdafiə planının bir elementidir. Şuşanı bir daha heç vaxt itirməməyimiz üçün dövlətin də, vətəndaşların da öhdəsinə düşənlər var. Dövlət etməli olduğunu eləyir. Şuşanın qorunması ilə bağlı müvafiq göstərişlər verildi. Azərbaycan hərbçiləri Şuşanı qoruyurlar, ətraf yüksəklikləri nəzarətdə saxlayırlar və saxlayacaqlar. Hərbçilərlə yanaşı vətəndaşlar da Şuşanı qorumalıdırlar. Tarix cəbhəsində, ideoloji cəbhədə, siyasət və informasiya cəbhələrində də vətəndaş özünün öhdəsinə düşəni eləməlidir. Yəni, Şuşanın və ümumiyyətlə Qarabağın necə verildiyini unutmamalı, onu verənlərin bugünkü təbliğatına nəinki uymamalı, hətta cavablarını verməlidir. Bəli, Qarabağla bağlı cəmiyyətdə hələ də suallar var, bunu heç kim dammır. Bəli, ermənilər yenə də Azərbaycan xalqını qıcıqlandıran addımları atmaqda davam edirlər. Məsələn, Azərbaycan torpaqlarında faşist Qaregin Nijdenin heykəlini qoymaq kimi. Amma əvvəla nəzərə almaq lazımdır ki, həmin faşist əlaltısı Qaregin Nijde 2-ci Dünya müharibəsi vaxtı ruslara qarşı döyüşüb. Bəlkə də indi Qarabağda olan rusiyalı sülhməramlıların hansınınsa babası elə Nijdenin və ya Nijde kimilərin xəyanətinə qurban gedibmiş. Nə bilmək olar? Onun heykəlini qoymaq əslində ermənilərin ruslara qarşı tüpürməsidir. Faktiki nə alınır? Rusların araya girib öz sülhməramlarını yerləşdirdikləri ərazidə ermənilər vaxtı ilə onları qıran adamlara heykəl qoyurlar. Bax, budur tipik erməni nankorluğu. Bu fakt əslində Azərbaycanın anti-erməni təbliğatına verilən böyük bir arqumentdir, hətta az qala hədiyyədir. İstəsək də, ermənilərin ruslara qarşı nankorluğunu və naxələfliyini göstərmək üçün bundan yaxşı dəlil tapa bilməzdik. Amma bizim məzmunca ermənilər nə eləyirlər? Bu faktdan öz hakimiyyətimizə qarşı təbliğat qurmaq və qələbəmizə kölgə salmaq üçün faydalanırlar. Ermənilərin də həmin o heykəli zaten o məqsədlə qoyduqlarını nəzərə alsaq, faktiki belə çıxır ki, onların o tayda başlatdıqları iş bu tayda davam etdirilir. Halbuki belə vəziyyətlərdə ancaq və ancaq prezidentə inanmaq və nəzərə almaq lazımdır ki, o hər şeyi açıq deyə bilmir, fəqət cəmiyyətin anlayacağı mesajları hər halda ötürür. Sadəcə onların sətirlərinin arasından oxumaq qalır. Təsadüfən demirdim ki, mən bilirəm nəyi, necə nə vaxt etmək lazımdır. Azərbaycan xalqına kiçik də olsa siqnal verirdim ki, hər şey yaxşı olacaq. İstədiyimizə nail olacağıq. Sadəcə olaraq hər şeyin vaxtı var.
Sizcə, cənab prezidentin bu həftə həmin sözləri yenidən təkrarlamağı lazım bilməsi təsadüf idi mi? Məncə, əsla yox, çünki o səviyyədə peşəkar və hazırlıqlı siyasətçi heç nəyi təsadüfən etmir dediyi hər sözün vaxtını və doğura biləcəyi effektləri nəzərə alır. Necə ki, əvvəlki dövrlərdə demişdim ki, biz heç vaxt Azərbaycan torpağında ikinci erməni dövlətinin yaranmasına imkan verməyəcək və verməliyik. Demişdim ki, Azərbaycan bayrağı Şuşada qaldırılacaq və qaldırıldı. Demişdim ki, Şuşasız qələbəmiz yarımçıq olacaq və o vaxt müharibə dövründə bundan artığını deyə bilmirdim. Çünki müharibənin aparılmasının məhviliyi gözlənilməli idi. Və müharibənin ilk günlərindən biz bilirdik ki, hədəfimiz nədir və Şuşaya doğru uğurla irəliyirdik. Və əgər müharibənin gedişatına hər bir mütəxəssis nəzər salsa, görər ki, bizim strateji hədəfimiz nə idi. Bu gündə siyasət, diplomatiya və informasiya müharibələri davam edir və indi də onların gedişatına nəzər salmaqla anlamaq olar ki, bizim strateji hədəflərimiz nədir. Bax, bunu təhlil edib, bu istiqamətdə düşünmək, danışmaq lazımdır. Erməni təbliğatının biçdiyi qazanın altına bu tərəfdən çör-çöp atmaq yox. Ciddi təhlilə ehtiyacı olan məsələlər isə doğrudan çoxdur axı. Məsələn, bu həftə İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Qarabağ diplomatik turnesinə çıxmışdı. Niyə Qarabağ turnesi? Çünki o, Güney Qafqazın hər üç ölkəsində, üstəlik Rusiya və Türkiyədə oldu. Və beş ölkənin hər birində əsas müzakirə mövzusu həm də Qarabağla bağlı olub. Qarabağ məsələsində İranın Xarici İşlər Nazirini belə bir turneyə sövq edəcək nə var və niyə o Bakıdan İrəvana, Moskvadan keçərək getdi? Əslində, Tehranın Moskva ilə müzakirə edəcəyi xeyli vacib məsələlər var. Məsələn, hazırda Rusiya İranı gərgin münasibətlərinin olduğu ərəb dövlətləri ilə barışdırmaq istəyir. Amerika isə əksinə, Səudiyyə Ərəbistanında yeni hərbi bazalar yaratmaqla vəziyyəti lap qızışdırır. Amma belə görünür ki, Güney Qafqazda hazırda İranı ən azı yaxın şərq qədər narahat edir. Məhz buna görə Cavad Zərif Moskvaya Bakıdan getmiş, sonra isə oradan İrəvana qayıtmışdı. Bu marşrut ondan xəbər verir ki, Tehran Bakı ilə İrəvanın arasında hansı rolu oynaya biləcəyini Moskva ilə müzakirə edir. Söhbət ilk növbədə əsasən regional kommunikasiyalar və Qarabağdakı quruculuq işlərində iştirakdan gedir. Amma Türkiyə və Gürcüstandakı görüşləri də bura əlavə edəndə aydın olur ki, məsələyə daha geniş bucaqdan da yanaşmaq lazımdır. Türkiyədə həm Prezident Erdoğan, həm də Xarici İşlər Naziri Çavuşoğlu ilə görüşlər əsasən media üçün qapalı keçirilib və belə görünür ki, yetərincə ciddi mövzular müzakirə olunub. Bura İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvinin bu həftə Almaniyalı həmkarı Wolfgang Manning ilə Qarabağ ağırlıqlı görüşünü də əlavə etmək lazımdır. Bütün bunlar ondan xəbər verir ki, bölgədə İranın da yer aldığı çox tərəfli təhlükəsizlik platformasının müzakirələrinin aparıldığı istisna deyil. Amma Ermənistanın hazırki mövqeyi buna əsas maniyə sayıla bilər. Çünki ermənilər iddia edirlər ki, 44 günlük müharibədən sonra yaranan vəziyyət regionda sülhün və sabitliyin əsasında dura bilməz. Bu mövqeyi Ermənistanın həm baş naziri Nikol Paşinyan, həm də xarici işlər naziri Ar Ayvazyan Cavad Zəriflə görüşdə də səsləndiriblər. Belə vəziyyətdə regionda çox tərəfli təhlükəsizlik platformasının formalaşdırılması Azərbaycanın maraqlarından daha çox cavab verir. Çünki bu halda Ermənistan faktik olaraq təklənir və 44 günlük müharibənin nəticələrini qəbul edən dövlətlərlə əhatələnmiş olur. Bu, əslində elə Azərbaycan prezidentinin irəli sürdüyü 3+3 formatının reallaşması deməkdir. Həmin formatda bir üçlüyə Azərbaycan-Rusiya-Ermənistan, digər üçlüyə İran-Türkiyə-Gürcüstan daxil idi. Cavad Zərifin turnesi də eləməz bu 3+3 ölkələrin olub. Ankarada Cavad Zərif ilə Mövlud Çavuşoğlunun keçirdikləri birgə mətbuat konferansında bəlli oldu ki, yaxın günlərdə Azərbaycan, Türkiyə və İranın xarici işlər nazirlərinin növbəti üç tərəfli görüş keçiriləcək. Aydındır ki, Tehran müharibədən sonra yaranan reallıqda bölgədə özünün yerini və rolunu təmin etmək üçün çalışır.
Bugün Qarabağda atəşkəsə nəzarət eləyəcək Rusiya-Türkiyə birgə monitoring mərkəzinin fəaliyyətə başlaması ilə qardaş ölkənin müvafiq rolu və statusu təsbit olundu. Amma İranın da maraqları var və nəzərə alınmasa ən azından gələcəkdə Ermənistanın ona yarada biləcəyi imkanlardan faydalanaraq proseslərdə destruktiv rol oynamağa çalışa bilər. Və hətta əgər siyasi hərbi müstəvidə belə bir yer artıq qalmayıbsa, ən azından cənub qonşumuzun iqtisadi proseslərdə, quruculuq işlərində yaxından iştirakı ilə bunu kompensasiya etmək mümkündür. Amma təbii ki, bu zaman Amerika Birləşmiş Ştatlarının yeni administrasiyasının İranla münasibətlərinin xarakteri də əhəmiyyətli olacaq. Çünki artıq ilkin əlamətlərdən hiss olunur ki, Vaşinqton da Güney Qafqazda qaçırdığı şansları qaytarmaq üçün çalışacaq. Minsk qrup həmsədirlərinin yaxın vaxtlarda Polşada yenidən toplaşacaqları haqda bəyanatları bundan xəbər verir. Axı onların həll edəcəkləri praktik olaraq heç bir məsələ qalmayıb və normalda qrup özünü buraxmalı idi. Amma bunun əvəzində əksinə yenidən aktivləşirsə, burada məqsəd Güney Qafqazda üç tərəfin arasındakı geosiyasi balansı yeni reallıqlar çərçivəsində təzədən nizamlamaqdır. Bu heç də asan proses deyil və tərəflərin hansısa maraqlarının pozulduğunu hesab eləyərsə, bölgədə proqnozlaşdırılmayan vəziyyətlər də yarana bilər. Ona görə Azərbaycan bu gedişatı diqqətlə izləyərək son dərəcə çevik diplomatiya yürütməlidir. Bu əsnada Rəcəb Tayyib Ərdoğanın da NATO dövlətlərini tənqid etməsi maraqlı detaldır. Axı Minsk qrupunun iki həmsədri həm də elə NATO-nun dövlətləridir. Güya dostuz, güya NATO-da bərabəriz. Kamera istiyoruz, kamera vermiyor. Niye? Sen niye Ermenistan'la savaşıyorsun? Ya Ermenistan benim dostuma, soydaşlarıma saldırıyor. Biz de bundan dolayı burada elimizden gelen desteği vermek durumundayız. Bunu yapıyoruz. Senle biz NATO'da beraber değil miyiz? Beraberiz. NATO'da beraber olduğumuza göre niçin burada bu tür bir yaklaşım yapıyorsun? Eyni zamanda Ermənistandakı daxili siyasi proseslərin də diqqətlə izlənilməsi vacibdir. Çünki bu həftə bəlli oldu ki, Paşinyan artıq seçki hazırlıqlarına start verib. Əslində, başqa yol da yox idi, çünki məğlubiyyətdən sonra davam edən siyasi böhran Ermənistanda bütün institutların işini iflic eləyib və ölkə faktiki idarə olunmaz hala gəlib. Bu həftə Birləşmiş Müxalifətin rəhbəri Vazgi Manukyan bildirdi ki, əgər qanuni yollarla Paşinyanın istefasına nail ola bilməsələr, onu çevriliş vasitəsi ilə devirmək və hakimiyyətdən kənarlaşdırmaq lazımdır. Artıq Paşinyan özü də anlayır ki, hakimiyyəti bütün legitimlik kreditini itirib və bütün hallarda yeni seçkiyə getmək qaçılmazdır. Düzdür, o bunu elə etməyə çalışır ki, sudan quru çıxmağı bacarsın. Amma hadisələrin gedişatı göstərir ki, hər şey tamam başqa cürdə ola bilər. Ermənistanın baş naziri Nikol Paşinyan konstitusiyanı dəyişərək ora parlamentin özünü buraxmaq imkanını əlavə etməyə hazırlaşır. Bu haqda baş nazirin ailəsinə məxsus Aykakan Jamanak qəzeti məlumat yayıb. Məqsəd aydındır. İndiki qaydalarla növbədən kənar seçkinin keçirilməsi üçün öncə baş nazir istefa verməli idi və parlament əgər iki dəfə yeni baş nazir seçə bilməsə, avtomatik özünü buraxacaqdı. Amma konstitusiyanı dəyişməklə Paşinyan öz hakimiyyətini saxlayaraq yeni seçki keçirməyə çalışır, baxmayaraq ki, bu parlamentli respublika quruluşunun məntiqinə ziddir. Bir məsələ də var ki, Ermənistan parlamentinin konstitusiyasına dəyişiklik etməsi üçün 88 səs lazımdır. Amma istefalardan sonra Paşinyanın mənim addımın fraksiyası 83 mandata malikdir. Ona görə, konstitusiyanı dəyişmək üçün müxalifətin də dəstəyinə ehtiyac yaranacaq. Bu əsnada Ermənistanın ikinci prezidenti, birinci Qarabağ müharibəsinin hərbi cinayətkarı Robert Kaçaryan meydana atılaraq seçkidə iştirak edəcəyini və niyyətinin ciddi olduğunu, qələbəsinə inandığını bildirdi. Əgər bu baş verərsə, aydındır ki, əsas mübarizə köhnə və yeni elitalar Qarabağ klanı ilə onu devirən Paşinyanın komandası arasında gedəcək. Hər şeydən əlavə, Kaçaryan Paşinyanın həm də şəxsi düşmənidir və son iki ildə indiki baş nazir onu siyasətdən silmək üçün həbs etdirməyə qədər hər cür təzyiqə əl atıb. İndi isə onun əlinə revanş götürmək üçün yaxşı fürsət düşüb.
Sosial-siyasi baxımlardan mənfi obrazlı figur olsa da, 1-ci Qarabağ müharibəsindəki qələbə ilə assosiasiya olunması bu mübarizədə Kaçaryanın əsas qozuru sayıla bilər. Eyni zamanda Paşinyanın əlində inzibati resurslar varsa, Kaçaryanın tərəfində də maliyyə və media resursları mövcuddur. Aydındır ki, belə vəziyyət Paşinyanın planlarını poza və Ermənistanda siyasi qütbləşməni daha da dərinləşdirə bilər. Ermənistandakı 17 partiyadan ibarət Birləşmiş Müxalifətin lideri Vazgen Manukyan həm də onu bildirib ki, Paşinyanın keçirdiyi seçkiyə getməyəcək. Niyə? Görünür, Manukyan da anlayır ki, bu seçkidə tamam başqa bir oyun oynanıla bilər. Bugünlərdə Ermənistanda bir neçə müxalifət partiyasının Robert Koçaryanın iştirakı ilə görüşməsi ondan xəbər verir ki, həqiqətən də onun yenidən hakimiyyətə qayıtması üçün planların qurulduğu istisna deyil. Bu fonda onun son 2-3 ayda Moskvanı su yoluna döndərməsini də nəzərə almaq lazımdır. Və əgər bu planlarda Moskvanın da əli varsa, onda xüsusilə maraqlı vəziyyət yaranır. Çünki aydındır ki, Koçaryan hakimiyyətə gələrsə, Azərbaycanla Ermənistanın arasında dialoqun qurulması son dərəcə çətin olacaq. Cənab Ali Başkomandanın Koçaryanla Sarkisyanı Azərbaycan xalqının cəlladları adlandıraraq bizim məhz onlara qalib gəldiyimizi vurğulaması heç də boşuna deyildi. Koçaryanın hakimiyyətə qayıdacağı təqdirdə regional sülhün möhkəmlənməsi, kommunikasiyaların açılması, hətta 10 noyabr anlaşmalarının gələcəyi də sual altında qala bilər. Üstəlik, Koçaryan revanşist düşüncənin daşıyıcısı və təcəssümü olacaq. Onun iqtidara qayıtması vəziyyəti bir müddətdən sonra hətta yenidən müharibənin qaynar fazasının bərpasına qədər gərginləşdirə də bilər. Dəmir yumruq isə yerində də axı, biz bunu bilirik. Ona görə hər şeydən belə görünür ki, qarşıda hələ çox vacib hadisələr var. Biz onları izləyərək sizin üçün təhlil eləyəcəyik, siz də AzVision-ı izləyin və əlbəttə ki, möhkəm olun.